Deməli, bu gördüyünüz bu ticarət mərkəzi 2009-cu ildən tikilməyə başlamışdır. Bunun adı Yasemin Ticarət Mərkəzidir. Və 2009-cu ildə tikilməyə başlayır, hələ də tam hazır deyildir. Bu tikilməyə başladıqdan sonra, deməli, bu camata satışa başlanılmışdır həmin ildən və gördüyünüz bu dükanlar hamısı camata Bəşirov Mərhəmət tərəfindən satılmışdır. Bəşirov Mərhəmət tərəfindən satılmışdır. Camat bunun hər bir kvadratında 4000, 3800 manat pul ödəyərək buradan özlərinin dükan sahibi olmuşdur. Demək olar ki, içəridə də həmin dükanlar var, ancaq ki, hamısı bağlıdır. Burada 30 nəfərə yaxın insanlara buradan obyektlər satılmışdır. Hər bir kvadratı ən azı yuxarı mərtəbələrdə 3000, aşağı mərtəbələrdə 4000 olmaq şərtində. Sonra bunlar alqı-satqı müqaviləsindən satılmışdı bu mağazalar insanlara, vətəndaşlara. Və həmin alqı-satqı müqaviləsində tam maliyyə arayışı olmaq şərtindən, yəni notariusun iştirakı ilə camat buradan öz obyektlərini almışdı. Bəşirov Mərhəmət, Bəşiroğlu, demək ki, 2013-cü ildə camata demədən həmin bu obyekti komple olaraq Xalqbanka girova çevirərək oradan 10 milyon manat pul götürmüşdü. Həmin götürülən pul birbaşa, heç nədən soruşulmadan, buradakı bu fəaliyyət göstərən aptekdən soruşulmadan, Dosya mağazin, Dolma restoran, Doktor House mağazini var buradan. Bunlardan soruşulmadan burada nə fəaliyyətlə göstərirsiniz, nə işlə məşğulsunuz və o pul onun hesabına köçürülmüşdür. Deyilənlərə görə keçmiş vəzifə sahibləri və cənab prezidentin onları uzaqlaşdırdığı insanlar tərəfindən buna, bu Mərhəmət Bəşirova kömək edilmiş və bankdan o pul alınıb ona verilmişdir. Şapka olmaq şərtində. Hal-hazırda bütün mağazinlər girova çevrilmişdir. Bank Mərhəmətlə arasında olan məhkəməni nəzərdə alaraq bu Yasemin Ticarət Mərkəzini aksiyona çıxartmışdı. Ancaq burada bu vətəndaşların heç birinin rəyi onlar üçün o keçərli olmamış və bu onlardan heç nə soruşulmamışdı. Demək olar ki, bu insanların, içəridə olan insanlar hamısı çölə atılmışdır. Yalnız 4 nəfər 5 mağazin çöldə demək olar ki, açıq küçəyə açıldığı üçün fəaliyyətdədir. İçəridə olan mağazinlər Xalqbankın axranalar tərəfindən hamısı insanlar qovularaq oradan çıxardılmışdır. Onların müqavilələri heçcə sayılmışdır demək olar ki. Hal-hazırda burada ağır bir vəziyyət hökm sürür. Ayın 2-sində binanın aksiyonu keçirilməlidir. Camat demək olar ki, mülkiyyət hüququ tamamilə tapdalanmışdır. Mən Məmmədov Qalib Niyazoğlu, mən də sahibkaram burada. Deməli, bu aptekin yerin yiyəsiyəm. Bütün dövlət orqanlarının hamısına şikayət etmişəm. İşimiz hal-hazırda məhkəmədədir, cinayət işi üzrə. Mərhəmət Bəşirovun cinayət işi üzrə. Ancaq ki, heç kim baxmır. Hətta Fuad Ələsgərovun qəbulunda olmuşam. Və bütün prokurorluq orqanlarından tutmuş, prezidentə qədər məlumatlarımı çatdırmışam. Məktublarımın heç biri dövlət başçısına çatmır. Hər gün bir məktub atıram. Özüm acınacaqlı vəziyyətdəyəm. Yəni ki, mənimlə bərabər 30-dan çox sahibkar, yəni çox çətin durumda qalmışıq və bizim obyektlərimiz hal-hazırda əlimizdən getmək təhlükəsi vardır. Yəni bizim mülkiyyət hüququmuz tam pozulmaq üzrədir. Mən Məmmədov Qalib Niyazoğlu, İnzeyis qəhəbəsi, Mingəçevir 70 küçəsində yaşayıram və demək olar ki, ömrümdə qazandığım bütün pulların hamısını bu apteka vermişəm. Və onunla bərabər də atamın Əhmətli qəsəbəsində olan evini də satıb gətirib bura qoymuşam. Yəni, mən indi nə etməliyəm, kimə şikayət etməliyəm, heç kim mənim şikayətimə baxmır. Hal-hazırda demək olar ki, azadlıqdan məhrum edilmiş, yəni ki, içəridə olan Mərhəmət Bəşirov məhkəmə vaxtı danışmağına imkan verilmir, o müəyyən şeyləri demək istəyir, ancaq onu qoymurlar. Və o faktlar üzrə heç bir dindirilmir, yalnız və yalnız onu pulların düzgün istiqamətdə xərclənməməsi üzrə cinayət işi gedir. Ancaq o böyük dələduzdur və bu camatı bu vəziyyətə salıb. Onunla bərabər də Xalqbank da Mərhəmət Bəşirovların 51 olub və
oradan böyük şapka götürərək, onların da daxili vəzifə daşıyanların çoxu cinayətkardır və bu cəmiyyəti bugünə qoyubdur. Ona görə biz müəyyən insanlardan informasiya dəstəyi istəyirik. Bizim sözümüzün yuxarılara və başqa yerlərə çatdırılmasına bizə köməkliklərini